Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Artusunun Ovanisyan istifa verdiyini açıqlayıb. Qafqaz Info xəbər verir ki, bu barədə o Facebook səhifəsində yazıb. Səhvsiz insan yoxdur deyən Ovanisyan ölkə ictimaiyyətinə açıqladığı bütün xəbərlərin Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı və Qarabağın müdafiə ordusu tərəfindən təqdim edilən məlumatlara əsaslandığını bildirib. Ovanisyan noyabrın 9-dan bu vəzifədən getdiyini deyib. O, bundan sonra elmi fəaliyyətlə məşğul olacağını bildirib. Siyasətlə məşğul olmamışam və olmaq fikrim də yoxdur. Həyatımın qalan hissəsini yeni nəslin yetişməsinə həsr edəcəyim.